toxumluğun çoxalma zonasında bir hüceyrə ardıcıl olaraq 4 bölünmə keçirmişdir. Əmələ gələn hüceyrələrin 4-də 1-inin yetişmə zonasına keçdiyini nəzərə alsaq, yetişmə zonasının sonunda neçə qamət əmələ gəldiyini tapın. Deməli, bir hüceyrə əgər 4 dəfə bölünmə keçirirsə, o zaman cəmi 16 hüceyrə əmələ gələcəkdir. Mitoz yolla bölünmə gedir burada və çoxalma zonasında mitoz bölünmə gedirdi. Və hər dəfə də mitozda bildiyimiz kimi hüceyrə sayı 2 dəfə artırdı. Ona görə 16 hüceyrə cəmi əmələ gəldi və bu hüceyrələrin 4-də 1-i, yəni 4-ü yetişmə zonasına keçdi. Və yetişmə zonasında əmələ gələn qamətləri bizdən istəyir. Bilir ki, yetişmə zonasında əgər söhbət burada toxumluqdan gedirsə, bir hüceyrədən 4 qamət əmələ gələcək. O zaman 4 hüceyrədən də 4 vursun 4, yəni 16 qamət əmələ gələcək. Ona görə sualınızın düzgün cavabı D variantıdır.